Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Türkiyə ilə həmkarı Mevlüt Çavuşoğlu'nun dəvəti ilə aprelin 6-7-sində Ankara'ya səfər edəcək. Rusiya Xarici İşlər Nazirliyindən verilən məlumata görə tərəflər Türkiyədə keçiriləcək görüşdə Akkuyu və Türk Axını atom elektrik stansiyalarının tikintisini müzakirə edəcəklər. Həmçinin nazirlər növbəti turizm mövsümü ərəfəsində Türkiyədə rusların hər tərəfli təhlükəsizliyin təmin edilməsi məsələlərini də müzakirə etmək niyyətindədirlər. Bununla yanaşı danışıqların mövzularından biri 60 gün müddətinə uzadılan taxıl müqaviləsi ətrafındakı vəziyyət olacaq. Lavrov və Çavuşoğlu Ukrayna böhranının hazırki vəziyyəti münaqişənin sülh yolu ilə həllinin prinsipləri və yolları ətrafında müzakirələr aparacaqlar.